Vətənin qədrini o kimsə bilər ki, vətən ilə onun ruhən rabitəsi olsun. Vətən ilə bir yerdə ağlasın, bir yerdə gülsün. Öz vətənini, öz azadlıq və istiqlaliyyətini sevən bir xalqın ruhunu məhv edəcək bir qüvvə yoxdur. Dəyərli tamaşaçılarımız, milli və vətənpərvər ruhda hazırladığımız əsgər verilişinin növbəti sayında xoş gördük sizləri. Çardaqlar sərhəd zastavası təyin olunmuş məsafədə dövlət sərhədinin etibarlı mühafizəsini təmin edir. Dövlət sərhədlərinin mühafizəsi isə sərhəd naryatlar vasitəsilə həyata keçirilir. Sərhəd naryatlarının vəzifəsi isə dövlət sərhədlərini pozmağa cəhd göstərən şəxslərin qarşısını almaq və onları yaxalamaqdan ibarətdir. Öndərimiz Heydər Əliyev heç də əbəs yerə söyləməyib. Sərhədin qorunmasında xidmət göstərən hər kəs xalqımızın, millətimizin hörmət və ehtiramına layiqdir. Elə bunun nəticəsidir ki, qədir bilən dövlətimiz zastavada xidmət edən zabit və əsgərlərin sosial məişət şəraitinin təşkili istiqamətində uğurlu addımlar atıb. Ərazinin dağlıq relyefdə qərarlaşmasına baxmayaraq, şəxsi heyət müasir üslubda tikilmiş yaşayış binalarından, o cümlədən xidməti obyektlərdən istifadə edir. Burada müasir standartlara cavab verən yataqxana və yeməkxana mövcuddur. Yeməkxanada yeməklərə gəldikdə isə əsgərlər zastavada yüksək kalorili yeməklərlə təmin olunurlar. Sərhədçi əsgərlərin informasiya bazasının zənginləşdirilməsi, onların dünyada və ölkədə cərəyan edən aktual yeniliklərlə tanış edilməsi də diqqətdən kənarda qalmır. Onlar günün müvafiq saatlarında və asudə vaxtlarında televiziya verilişlərinə baxaraq məlumatlar alırlar. Hazırlığının yüksəldilməsi məqsədi ilə dəstədə praktik-taktiki məşğələlərə üstünlük verilir. Praktik məşğələlər sərhəd bölmələrinin fəaliyyətinə uyğun olaraq ərazinin relyefi nəzərə alınmaqla meşəlik və dağlıq sahələrdə keçirilir. Həmin məşğələlərdə sərhədçi əsgərlərdən düzgün döyüş mövqeyinin seçilməsi, sərras atəş və bütün diqqətin hədəf üzərində cəmləşdirilməsi tələb olunur. Üzlən, para, hamı tapşırığı, üç bulaq istiqamətində düşmanın təxribat qrupunu zərərsizləşdirmək. Sual var? Xeyr! Yaxalanması, silahlı təxribat qruplarının məhv edilməsi mövzuları kimi məşğələlər də keçirilir. Bu baxımdan sərhəd axtarışının təşkili və həyata keçirilməsi sahəsində şəxsi heyətin bacarıq və vərdişlərinin təkmilləşdirilməsi önə çəkilir. Thank you.
məşqləri zamanı isə xidməti itlərdən də mütəmadi olaraq istifadə edilir. Onlar sərhəd pozucusunun axtarılmasında, aşkarlanmasında, həmçinin ərazidə gizlədilmiş qaçaq mal vasitələrinin tapılmasında mühüm rol oynayır. Bəli, odlu silah tutan bu əllər dövlətimizin şanlı bayrağını düşmən tərəfindən işğal edilmiş ərazilərimizi azad edərək ora sancmağa da qadirdir. Odur ki, çəkilən hər çaxmaq, tuşlanan hər güllə düşmənlərimizin köksünü dəlməli və əzəli sərhədlərimizin müqəddəsliyini təmin etməlidir. Vuran əlin var olsun, Azərbaycan əskəri. Qarabağ qazisi İlham Oqtayoğlu Həmidov. Azərbaycanın vətənpərvər oğlu, keçmiş SSR-nin ordu sıralarında xidmət edərkən Şuşanın işğal olduğunu eşidir. O, şəxsi keyfiyyətlərinə görə xüsusi təyinatlı kəşfiyyatçı kimi Qarabağda döyüşlərə qatılır. Lakin ağır döyüşlərdən birində mərmi partlayışı nəticəsində huşunu itirərək düşmənə əsir düşür. 3 il, 6 aylıq əsirlikdən sonra dahi rəhbər Heydər Əliyevin səyləri nəticəsində vətənə qayıtmağa nail olur. Qarabağ qazisinin bugünkü həyatı və keçdiyi döyüş yolu indi təqdim edəcəyimiz video materialda. Ayağımı vurub sındıranda əsirlikdə, qolumu sındıranda və yaxud da ağbasında. İnanın o Allah şahiddir ki, mənim gözümdən bir damla yaş da gəlməyib. Amma şəhidlər xiyabanında mən gözümdə yaş olmadan girə bilmirəm. Siz təsəvvür edə bilərsinizmi ki, boya girirsən, döyüşə girirsən, bir yerdə çörək yediyin insan, bir yerdə sənin kürəyini güllədən qoruyan olar, sən onun kürəyini güllədən qorumsan, bir yerdə başını qoyub yatırsan, bir yağış yağır, bölmürsən, iki nəfər posta durur, iki nəfər gəlirsən ki, bir saat gözümün acısını alasan. Plaşnakitka, bir dənə plaşnakitka var, ikimizin üstünə salırsız, palçanın üstündə yatırsan ki, bir saat gözümün yuxusunu alın. Həmin adam ölür. Bu şəxs Azərbaycanın vətənpərvər oğullarından biri Qarabağ qazisi İlham Oqtayoğlu Həmidovdur. Vətənpərvərlik onun ruhundadır. İlham Həmidov 1971-ci ildə Mingəçevir şəhərində anadan olub. Arzusu hüquqşünas olmaq idi. Lakin mənfur ermənilərin bədnam əməllərinə biganə qala bilməməsi onun bu arzusunun sadəcə arzu olaraq qalması ilə nəticələndi. 1988-89-cu illərdə ermənilərin Xan kəndində, daha sonra isə Şuşada təxribatlara başlaması səbəbindən cəmi 17 yaşı olan İlham Həmidov birbaşa Şuşaya yollanır. Lakin yaşının az olması səbəbindən onu könüllülər batalyonuna qəbul etmirlər. Həmin vaxt Azərbaycan hələ də Sovet İmperiyasının tərkibində idi. O, 1990-cı ildə 18 yaşı tamam olan kimi SSR-nin ordu sıralarına çağırılır. İlk olaraq Vladivostoka, oradan isə Rusiyanın ən ucqar bölgələrindən biri olan Saxalinə göndərilir. İlham Həmidov hərbi hava qüvvələrində xidmət keçir. 1992-ci ilin mayında o hərbi hissədə olarkən televiziyada Şuşanın işğalı haqqında məlumat eşidir. Vətənpərvər Azərbaycan oğlu artıq hərbi hissədə dayana bilmir. 92-ci ilin May ayında ilə mən ora qəbul olunan kimi axşam xəbərlərində Şuşan işğalını gördüm. Elə həmin gün heç nə demədən, heç arada ərzəzat yazmadan birbaşa təyyarəyə bilet alıb Azərbaycan açdım. Hərbi komissarlığa müraciətindən sonra onun şəxsi keyfiyyətlərinə görə könüllülər dəstəsinə deyil, birbaşa Bakıya xüsusi təyinatlı prezident qvardiyasına göndərirlər. Bir müddət sonra isə xüsusi təyinatlı dəstənin tərkibində Qarabağa ezam olunur. Onun ilk döyüşü Ağdam istiqamətində Qalayçı və Qazancı kəndlərinin mühafizəsi ilə başlayır.
1992-ci ilin ikinci yarısından İlhamın döyüş yolu çıldıran Sırxavənd, Baş Güneypaya, Abdal Gülablı, Naxçıvanik kəndlərindən keçir. Bir müddət sonra isə İlham Həmidov kəşfiyyat qrupuna salınır. Bizim batalyona dəmir yiyənlər batalyonu deyirdilər. Heç bir texnikasız biz vuruşurduq. Dəmir yiyənlər, 92-ci ildə dəmir yiyənlər batalyonu. Ağdam Ağdərə zonasında. Rəhmətli Salam sonradan başqa yerdə vuruşur. Rəhmətli Salam bizlə vuruşur. Rəhmətli Azad bizlə vuruşur. Yenə deyirəm, rəhmətli Elsəvər, rəhmətli Ərəb, rəhmətli İlim bu. Qəqəni deyilən oğlan var idi, Allah rəhmət eləsin. Amma bizlə vuruşur. İlham Həmidov həmin ağır dövrlə müqayisədə bugün döyüşməyin daha asan olduğunu bildirdi. Mən şəxsən bugünkü gün baxıram, bizim vaxtımızla müqayisə edirəm, deyirəm bugünkü gün gedib o posta durmağa, qulluqda durmağa, döyüşməyə nə var ki? Nə var ki? Bir var döyüşürsən, posta durmuşsan, təsəvvür edin ki, həm güllənə ekonomi eləməlisən, həm də döyüşməlisən. Ağzına yediyin ərzaq, onu da fikirləşmirsən. Mən elə gəlir ki, heç bir döyüşən oğlan o yemək davası deyil, döyülür bizim vaxtımızda. 1992-ci ilin noyabrın 7-sində İlham Həmidovun ad günü idi. Həmin vaxt o əməliyyatdan qayıdırdı. Keçdiyi ağır döyüşlərdən sonra İlham evdə onun yolunu gözləyən ailəsinə baş çəkmək istəyirdi. Döyüşçü yoldaşları ona evə getməsi üçün qərargahdan icazə verildiyini bildirirlər. O qərargahın yanında artıq avtomobilə minərək evə yollanmaq istəyərkən ermənilərin onların postuna hücum etdiyini eşidir. Hücumun qarşısını almaq üçün təcili olaraq 4 kəşfiyyatçıya ehtiyac duyulur. O qədər sadələşmişdi ki, bu tapşırıqlar bizim üçün. Elə bir gedən mağazaya gedib bir dənə siqaret alıb gələrəm. Elə bir şeydir ki, nə bilir, yarım saatda, bir saatda gələcəm. Bu döndü, hər 4 nəfər lazımdır deyən kimi, qalxdım ayağa, evə gedəsəyəm ama. Qayıtdım ki, mən, biri mən. Bizim üçün ev vacib deyildi. Başa düşsünüz, mənim evim o alınmış torpaqlardır. O alınmış torpağa göre gitmek lazımsa ben dedim bir saat gec olsun, 3 saat gec olsun, 1 gün gec olsun. Yetmeyeyim vapşi. Dedim buna da bu tapşırıqdan təzə gelmişim. Dedim tapşırıqı gelerim gidelim. Onlar qaz 66 avtomobiliyle Ballıqaya ərazisinə gəlirlər. Həmin vaxt artıq ermənilər Ballıqayanı ərə keçirmişdilər. İlham və döyüş yoldaşlarının isə bundan xəbəri yox idi. Minamiyyatın sınavları düşdü yanımıza. O da Allahın qisməti, qulaq tutuldu, huş getdi. Biz artıq Ballıqaya çıxırdıq. Demələr ki, kontuziyada bir də. Gözümü açdım ki, artıq əllərim bağlı, ayaqlarımdan sapıq çıxardılıb, qarlı havada, qarlı yerdə artıq əsir düşmüş. İlham Həmidov 3 il 6 ay erməni əsirliyində qalır. Aldığı işgəncələrə və travmalara baxmayaraq, ailəsinin yanına qayıtmaq istəyi ona dözüm və səbr verir. Nəhayət 1996-cı ildə dahi rəhbər Heydər Əliyevin apardığı danışıqlar sayəsində may ayının 10-na kimi hərbi əsirlərin dəyişdirilməsi ilə bağlı razılıq əldə olunur. İlham Həmidov 1996-cı il may ayının 10-unda Azərbaycana qayıtmağa nail olur. May ayının 10-unda bizi Rusiyanın Xarici İşlər Naziri var idi o vaxt, Primakov, Qırmızı Xaç Cəmiyyətinin əli ilə bizi əsirlikdən azad edib gətirdi Azərbaycanı. O gün bugün, mən ay günün noyabrın 7-si yox, may ayın 10-unda qeyd edirəm. Həyata ikinci dəfə gəlməyəm. Qarabağ qazisi əsirlikdə olduğu müddətdə ağır xəsarətlər alsa da, bu gün də döyüşə getməyə hazır olduğunu bildirir. Heç şimdi məli döyüşünə Qarabağ hala, mən Mingəçevirdə yaşayıram, mən Bakıda yaşayıram, yox. Qarabağ da bizim vətənimizdir.
Niye çevirdi bizim vatanımız? Diyebulak da bizim vatanımız. Belde de, Ağdaş'ta, Bakı'da, Göyçay'da, Kuba'da. Hiç kim yerinde oturup neyse gözlemeli. Gelip karşısına almalıdır ki, gelip bu yüze gelmesin. Bu dəfə Arsenal rubrikasında At 4 qumbara atanı haqqında məlumat verəcəyik. İsveç istehsalı olan bu silah, digər ölkələrdə hazırlanan bənzər növlərini bir çox xüsusiyyətlərinə görə qabaqlayır. Daha ətraflı növbəti sujetimizdə. AT-4 qumbara atanı. Bu universal silahı son 200 il ərzində heç bir müharibədə iştirak etməyən bir ölkədə istehsal ediblər. İsveçli mütəxəssislərin istehsal etdiyi AT-4 qumbara atanı, zirehli texnikaları, gizli məkanları, eləcə də onların içərisində olan canlı qüvvəni məhv etmək üçün ən effektli silah hesab olunur. Bu silah eyni zamanda iki funksiyanı yerinə yetirə bilir. Belə ki, AT-4-ün mərmisi iki hissədən ibarətdir. Ön hissə zirehli texnika və ya məkanla təmas nöqtəsində dəlik açaraq ikinci hissənin daxilə nüfuz etməsinə şərait yaradır. Daha sonra isə ikinci hissə zirehli məkanı içəridən dağıdır. Bu isə o deməkdir ki, müdafiə olunan məkanın daxilində hər hansı bir canlı qüvvənin sağ qalma ehtimalı sıfıra bərabərdir. Qeyd edək ki, bu proses silahın üzərində atış rejimini dəyişməklə həyata keçirilir. AT-4-ün xarakteristikası: uzunluğu 1020 mm, kütləsi 6,7 kg, mərminin çəkisi 0,4 kg, çapı 84 mm, atış məsafəsi 500 metr, hədəfi dəqiq vurma məsafəsi 300 metr, qiyməti 1480 avrodur. AT-4-ün bənzər növlərindən daha bir üstünlüyü isə onun dar məkanlarda istifadə oluna bilməsidir. Belə ki, qumbara atanlar əsasən açıq məkanlarda istifadə olunur. Eyni zamanda atəş açan şəxs silahın arxasında döyüş yoldaşlarının olmamasına diqqət etməlidir. Çünki qumbara atanlarda təpmə prosesinin baş verməməsi üçün onlar barıt qazının rahat çıxmasına uyğun şəkildə istehsal olunur. Silahın arxasından çıxan yanar qaz dalğası bəzən 20-30 metr məsafəyə qədər yandırıcı təsir edə bilir. Ona görə də qumbara atanları qapalı məkanlarda istifadə etmək atəş açan şəxsin özü üçün də təhlükəlidir. AT-4 isə məhdud məkanlarda da rahat istifadə ola bilinir. Mənfur ermənilərin torpaqlarımızın işğalına başladığı zamanlarda hər bir vətənpərvər bacardığı qədər təhlükədə olan həmvətənlərimizə yardım edirdi. Öz vətəndaşlıq borcunu yerinə yetirərkən həlak olan oğullarımız içərisində Əhməd Ağa Baxşıyev də var idi. Zaman ötdükcə vətən uğrunda həlak olan oğullarla aramızda günlər, aylar, illər adlı məsafə yaranır. Biz onların itkisini qəbul edə bilməsək də, onlar bu itkiyə hər zaman hazır idilər. Azərbaycanın vətənpərvər, əzimkar oğullarından biri də Yevlax rayonunun ilk şəhidlərindən biri, bəlkə də birincisi olan Əhməd Ağa Baxşıyev idi. Əhməd Ağa Mirzağa oğlu Baxşıyev 1958-ci il aprelin 4-də Ucar rayonunun Əli kəndində anadan olmuşdu. Bir müddət sonra onun ailəsi Yevlax rayonunun Dəmir Yolçular qəsəbəsinə köçür. Əhməd Ağa hələ uşaqlıq illərindən ədəb ərkanı, elmə təhsili olan maraq ilə seçilirdi. Qardaşım orta məktəbdə oxuyan vaxtı həmişə çox ailədə mehriban, olduqca mehriban. Mən hələ bəlkə də mehriban ailələr görmüşdüm, onun kimi yox. Çox mədəni, tərbiyəli, həmişə məhdədi bacı, oxu, oxumaq yaxşı şeydir. Hələ ində kimi heç birindən, yəni onun haqqında pis məlumat verildiyini eşitməmişəm. Yəni, ancaq onun haqqında mərhədindən, qanacağından, tərbiyəsindən böyük kiçik yer bilən bir insan kimi işində məsuliyyətli insan kimi tanıyırlar. Onu tanıyanları hamısı deyir ki,
nə iş, nə tapşırıq verilib, hamısının vaxtında və vaxt, yəni öhdəsindən gəlib. Əhmədağa Baxşıyev 1975-ci ildə Çingiz İldırım adına Politexnik İnstituna daxil olur. İnstitutu bitirib Yevlağ aerodromunda iş fəaliyyətinə başlayır. 1991-ci ildə o dövrdə SSSR rəhbərliyindən hər tərəfli yardım alan mənfur ermənilər Qarabağda dinc insanlara qarşı terror və təxribatları artırmışdılar. Həmin vaxt təhlükə altında olan bölgələrdən biri də Xocalı idi. Əhmədağa həmkarları ilə birgə tez-tez Xocalı aeroportuna uçur, bu şəhərlə rabitə əlaqəsinin kəsilməsinə imkan vermirdilər. Mənim üçün ən sevincli günlər 1991-ci il sentyabr ayının 28-ci günü oldu. Həmin gün təzə mənzilə köçmüşdüm. Qardaşım öz ailəsi ilə bizə gəlmişdi. Həmin günü çox şad, mehriban, güləriz. Heç cürə sevincini gizlədə bilmirdi. Mən özüm də məhəttəl qaldım. Çünki müharibənin qızğın vaxtı idi. Birdən gözüm onun kostümünə sataşdı. Çeynim üstündən sadəcə elə bil, nə isə kəsilmişdi. Mən ona sual verdim, qardaş, bu nədir? O isə mənə de, cavab verdi. Heç bacı. Sonra da qayıtdı istəyirsə ilə ki, müharibədə mənə güllə dəyirdi. Ancaq mən bilmədim, hansı səbəbdənsə mən yenidən həyata qayıtdım. Həmişə də yalvarırdım ki, Əhməda, Xocalıya gedirsiniz, gəlirsiniz, televiz orada da göstərirlər. Elə bil, Əhməd ağa getməmişdi, bu, ölməmişdi, şəhid olmamışdan qabaq televiz orada göstərilər. Bir ana yanında da körpəsi yanıb kül olduğunu gözümdən gördüm. Ona görə ona həmişə yalvarırdım ki, getmə o yola. Orada ölüm var, itim var. İki dənə körpə balalarım var. Özüm də onda üstündə xəstə idim. Ürəyimdə çox narahatçılığım vardı. Yalvarırım getmə. Heç olmasa mənə bir şey olanda sən bax bu balalara. Yetim qoyma bunları. Nə qədər elədim onu yolundan döndərəmədim. Mühasirə vəziyyətinə düşən Xocalı ilə rabitə əlaqəsinin mütəmadi təmin olunması Xocalının silahla müdafiəsi qədər vacib məsələ idi. Qarabağdan gələn xəbərlər Əhmədağanın ali üzvlərini də narahat edirdi. Bu səbəbdən də o, evdəkilərin narahat olmaması üçün döyüş bölgəsinə getdiyini gizlədirdi. Vətən üçün ölmək şərəflidir. O sözü mən son dəfə bizə gəlişində demişdi. Qardaşım elə bil... Neçə dəfə dedi ki, Xocalıya mənim başımı çoxlu pullar kəsiblər. Ermənilər ki, rabitən Xocalıya girməyə qoymurdu erməniləri. Ən birinci növbədə elə Əhməd ağa idi. Xocalını indiyə kimi heç bir erməni nə qədər çalışmışsa da ala bilmirdi. Amma bu dəfəki gedişində onu satqın oldu. Nə oldu bilənmədik. Onlar An-2 təyarəsində uçub getdilər. Gedib öz Yevlağ aeroportunda anasını da gözünü yolda qoyubdu. Anasının dəmlədiyi plova əl uzatmadı. Ana, qayıdaram, plovu bir yerdə yeyərik. O sözü deyib, getdi. Gedən vaxtı ilə Xocalı aeroportuna çatıb, orada ermənilər bütün rabitəni bərpa eləyib, Xocalını alhalı idi. Nə vaxt idi? 1991-ci il, oktyabrın 29-cu günü. Elə bu anda Yevlağ aeroportuna çatanda təyyarə uçub. O yerdə işarə, parolla işarə eləyibdi ki, mən getməsəm mümkün deyil. Çünki onun içində gedən heyət o bərpa eləyə bilməyəcək onu. Ayın 29-cu gün gecə saat 12-də bir də gedər. Vəd gedəndə dedi ki, sahibə, mən gedirəm uşaqlar kabeldə işləyəcəklər aeroportun uşaqları. Bibingil tərəfdədir, o tərəfdə qazalıdır. İki dəfə qayıtdı o elə bir işə getməsini qapıdan. Bir dəfə qayıtdı ki, haçarımı ver, xaladın üstündə qalıb. Qayıtdım, verdim. İkinci dəfə bir də qayıtdı. Dedi sahibə, saatım yadımdan çıxıb qalıbdı. Gör harada, tapdım, gətdim, yerim. Qaydanda dedi ki, mən gedirəm, hələlik sağlıqla qalıb. Dedim, hara geçsin? Dedi, heç nə, kabel qazmağa. Deməli, ora gedər ki, uşaqlar gəlməyib, gedər aeroporta. Baxar ki, bundan gedən uşaqlar, hamısı samolyota, An-2 samolyotuna minib Xocalıya göndərirlər. Samolyot göydə olurlar, çıxardar pencəyini. Əl eləyər pencəyindən ki, yəni yendiri mən də düşüm. Nə qədər aşağıda adamlar deyib ki, Əhməd ağa getmə, getmə. Samolyotçu deyib, yox, onlar harada, mən də orada.
1991-ci il oktyabrın 29-u saat 15:00-da Xocalı aeroportunda rabitəni bərpa etməyə uçan An-2 təyyarəsi Əsgəran rayonunun Xanabad kəndi ərazisində qəzaya uğruyur. Nəticədə təyyarədə olan 7 nəfər həlak olur. Həlak olanlar təyyarə komandiri olan Zənginanlı Əsəd Əsədov, Bakıdan olan 2-ci pilot Hikmət Muradov, Ağdamdan olan dispetçer Ceyhun Bəşirov, Yevlaqdan rabitə mühəndisi Əhməd Ağa Baxşıyev, elektrik mühəndisi Yuris Misirov, dispetçer Azad Sadıqov və Xocalı aeroportunun rəis müavini Hamdet Rəcəbov idi. Minnətçi düşdüm anasına ki, qoyma oğlun getməyə. Mən onun yuxusunu görmüşəm. Özünün yuxusunu gördüm, necə gördüm? Gördüm, Əhməd ağa gedibdir yenə ermənilərin içinə Xocalıya vurublar. Güllə yarası alıb, bütün bədən hamısı alqanın içində bitlə sarıqlı. Lopa-lopa gördüm, bitlərin üstündə qanlar var. Gördüm yuxuda ki, kimsə gəldi ki, gedək, Əhməd ağanın vəsi var, sənə vəs eləyəcək. Dedim, harada? Dedi, xəstəxanada, Yevlaq xəstəxanasında. İynə vurub, dayandırıblar Əhməd ağanı. Nəsə, ağlaya-ağlaya getdim, görüm ki, yuxuda xəstəxana millətlə barmaq kimidir, içəri girmək mümkün deyil. Mən ağlayanda hiss elədi ki, hə, mənəm gəlir. Yol verdi, camat gördüm. Getdim, görüm ki, üst baş hamısı, cümlanın üstü, qandı, bir dodaqları qalıb açıq. Əlini uzatdı, dedi ki, sahibə, mən ölürəm, mən balalarım amanaq. Bir də mən öləndə, məni qızımın yanında bastırasın. Sonradan aparılan ekspertizanın nəticələri An-2 təyyarəsinin ermənilər tərəfindən vurulduğunu ortaya çıxardı. Belə ki, təyyarədəkilərə özlərinin mühafizə məqsədi ilə tapancalar verilmişdi. Oktyabrın 29-u saat 15:00-da vurulan texnika yerə düşən zaman ekipajdan 4 nəfər yaralansalar da sağ qalmışdılar. Ətrafda çox sayda tapanca gilizlərinin aşkarlanması onu deməyə əsas verir ki, onlar son güllələrinə qədər müqavimət göstəriblər. Ancaq sursat bitdiyi üçün ermənilər onlarını bir-birlərinə bağlayıb üzərlərinə təyyarə benzini tökərək yandırıblar. Ağdamlı hərbiçilər çox çətinliklə həlak olanların cəsədlərini bölgədən çıxarmağa müvəffəq olmuşdular. Oktyabrın 31-də həlak olanların nəşi ailələrinə təhvil verilir. Şəhid qardaşım Əhməd ağa haqqında olan xatirələrimi öz şeirimdə demək istəyirəm. Çox danışa bilməsəm də, Allah onların hamısına rəhmət eləsin. Onlar tək qardaşım yox. Onlar 7 nəfər idi, 7-si də mənim qardaşımdır. Amma sadəcə olaraq öz qardaşım haqqında bütün xatirələrimi hamısını o 7 nəfərin timsalında bir şeirimlə demək istəyirəm. Əzizim, bacın ağlar, dost ağlar, yadlar ağlar. Qardaş adını çəksəm, ellər fəryad qoparar. Bəli, mən fəxr edirəm ki, mənim atam həqiqətən də elin yolunda şəhid olub. Yəni, sən Fadiməli digər əsaslardan ki, dünyasını dəyişməyib. Elin yolunda, iş başında, yəni, işinə sadiq olaraq, öhdəsinə gəlmək üçün axıra kimi öz canına qurban keçir. Qeyd edək ki, Əhməd ağa Baxşıyevin vaxtı ilə yaşadığı küçə hazırda şəhidin adını daşıyır. Vətənimizin qüruru və fəxri olan belə oğullarımız hər zaman xatırlanmalı, onların əziz xatirəsi gənc nəsillərə nümunə kimi uca tutulmalıdır. Azadlıq, müstəqillik hər bir xalq, hər bir millət üçün böyük nemətdir. Bütün xalqlar ona qovuşmağı özlərinin əzəli və əbədi arzusu hesab edir. Bu yolda qətiyyətlə çarpışırlar. Azərbaycanı ucaldan, onu şöhrətləndirən vüqarlı oğulları, yenilməz qızları vardır ki, hansı ki hər zaman vətən keşiyindədirlər. Növbəti həftədə görüşmək ümidi ilə dəyərli tamaşaçılarımız, bu həftəlikdə bizdən bu qədər.